maç ettirecekler. Ve ilk olarak A grubunun start listinde ilk komanda İtalya komandasıdır. Ve İtalya komandasının üzleri artık dəvət olunurlar. Onlar indi 5 halqa ilə öz bacarıqlarını nümayiş etdirəcəklər. Həmişə olduğu kimi gimnastika yarışlarında bizə Ocaq Sport Klubunun məşqçisi, beynəlxalq dərəcəli məşqçi və hakim Aysel Allahverdiyeva kömək edir və İtaliya komandası çıxışa başlayır. Yəni olduqca gərgin bir rəqabət gözləyir. Bəli. Eləcə də Azərbaycan komandasını və qeyd edim ki, Azərbaycan komandası B qrupunda yarışacaq. Hələ ki, A qrupunun biz iştirakçıları çıxış edəcəklər. Bəli, hal-hazırda ilk komanda artıq çıxışına başlayıb, start verib. Bu, ən güclü komandalardan hesab olunan İtaliya komandasıdır. Son olimpiya oyunlarında mükafatlısıdırlar. Gəlin onları izləyik. Beləliklə, İtaliya komandasının çıxışını izlədik. Ümumiyyətlə, bu komanda ümumilikdə komandanın üzvlərinin hamısı Tokyo Olimpiya oyunlarının bürünc mükafatçısıdır. Fərdi olaraq da onların kifayət qədər titulları var. Bəli, sadəcə möhtəşəm çıxışıdır. Qeyd etmək istəyirəm ki, son olimpiya siklından sonra dəyişən qaydalara əsasən qurulub yeni kompozisiyalar və yetəri qədər vaxt lazım idi ki, idmançılar yeni kompozisiyalarını həm qursunlar, yəni məktəb tərəfindən qurulsun, həm bir qədər adaptasiya dövrü keçilsin və düşünürəm ki, bu İtaliya komandasında əla alınıb, çünki çıxışları son dərəcədə yaxşı alındı. Düşünürəm ki, çox yüksək qiymətləndiriləcək onların çıxışları hakimlər tərəfindən. Bəli, ayrı-ayrılıqda da mən qeyd etdim, yəni həm Martina Kentofanti, Agnese Duranti, Alessia Maurelli, Daniela Magurin və Martina Santandrea, yəni hamısı təbii ki, qrup komandası kimi Tokyo Olimpiya oyunlarının bürünc mükafatçısıdırlar. Misal üçün, Martina Kentofanti dünya çempionatında 4 qat qızıl, 5 qat gümüş, 2 qat bürünc mükafatçısıdır. Çox titulları var, çox təcrübəli bir komandadır və siz qeyd etdiniz ki, ümumiyyətlə, yeni qaydalar üzrə hazırlanıb bu kompozisiya, o qaydalar, dəyişikliklər əsasən nədən ibarətdir? Qısaca olaraq, bunu necə xarakterizə etmək olar? Dəyişikliklər təbii ki, hər olimpiya siklından sonra bədii gimnastikada belə deyim, köklü dəyişikliklər olur. Belə deyim, həmkarlıq eləməkləri var, hansı ki,
grup hərəkətlərinə xas olan bir elementlərdir. Həmkarlıq elementlərinin əvvəl maksimum sayı yox idi, minimum. Bu cür mübahisələrin getməsi çox normaldır. 33'dan 1250 İtaliya komandasının balıdır.